Lahanalı, Əhməd bala, gül bala, çiçək bala, konfet bala. Bəli, Eli balanın gül balası, Əhməd balası. Qadan alıb, şirin bala. Aksakal, sən xoş gəlibsən. Sağ ol. Bir dənə Əhməd balamız vardı, on dənə yoxdur ki. Bir dənədir. Biz çay içəndə, çay içi də, limon canlaşmışdım, Elmir girdi, Elmir canlıya girdi ki, pa, limon çıx Əhməd bala. Dedim, can, qadan alaram, ya Allahın adı. Bismillahirrahmanirrahim, buyur. Thank you.
14 yaşına keçibdi. 13 yaşlı pəhlivan, 14-ün içində. Bax, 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 budur, bax, Əhməd bala. Əhməd bala, qadan alaram, Əhməd bala. Öpürəm səni, bax, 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 bu Əhməd balanın tarixi. Allah səni var eləsin. Sənət yolun ışıqlı, nurlu, urzulu, bərəkətli olsun. Amin, amin, amin. Qadan alaram səni, öpürəm. Yəni, bax, ifa budur. Asaqqa sözüm var. Əla. Görünən dağa nə bələdçi. Allah sizə də ömür versin. Sizlərlə baxın. Çox sağ olun. Qadan alaram sizdən. Nəziyyətinizi yerə vurmur. Halbuki, sizi doğurdu. Qadan alaram. Allah canınıza sağlıq versin ki, yəni Əhməd balanı həmişə dəstəkləyirsiniz. Həmişə dəstəkləyirsiniz. Yəni, onun özü də böyük bir... Kömək. Halbuki köməkdir. Öpürəm sən Əhməd bala. Sağ ol, qadan alaram.